ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmişdir. Allah bütün şəhidlərimizə rəhmət edir. İzləyicilər, Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Beyləqan rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyeva Rübabə Hüseynqızı, Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər TV kanalının rəhbəri Azər Xudayaroğlu Çazımovla birlikdə şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Beyləqan rayon Qəhrəmanlar kəndində olan şəhidimiz Əliyev Xəyal Salih oğludur. Bugün biz ailəsini ziyarət elədik, ailəsindəyik. Və mən istəyərdim ki, bizim bu şəhidimiz haqqında atası biraz danışsın. Buyurun Salih bəy, biraz bizim bu şəhidimiz haqqında danışın, zəhmət olmasa. Mən Əliyev Salih Mustafa oğlu Füzuli rayonu Yuxarı Yağlıvəkkil kəndindən 1993-cü ildə məcburi köçkün kimi Beyləqan rayonu Qəhrəmanlı qəsəbəsində məskunlaşmış. Mənim də oğlum Xəyal Əliyev 99-cu ildə Beyləqan rayonunda burada dünyaya gəlib. Burada oxuyub, burada da hərbi xidmətə yollanıb. Prezidentin tənasında qulluq edib, qvardiyada, Milli Qvardiyada. Burada xidməti başa vurub gələndən sonra gəldi, burada su tənatında, kəşfiyyatda işə düzəldi, hərbi işə. Burada işləyən müddətdə sonra perevod elədilər, onu kursa getdi 052-yə. Orada da biraz qaldı, oradan sonra yenə gəldilər bura, su tənatıya perevod gəldi bura. Burada da biraz qulluq eləmişdi, müharibə başladı, bu da hamı kimi, dövlət qulluqçusu kimi getdi müharibəyə. Sentyabrın 27-sində getdi, döyüşdü, yaxşı da sücaətlər göstərdi, qəhrəmanlıq eləyibdi yollaşlarının dediyinə görə. İkisi oktyabrın ikisində də şəhid olub, üçü də gətirib dəfn eləmişik. Allah onların hamısı bütün şəhidlərə rəhmət eləsin, bütün şəhid ailələrinin hamısına minnətdarım bildirirəm. Dövlət başçısı prezidenti İlham Əliyevə, xanım Mehriban xanıma bizi həmişə nəzərində saxlayır, hörmət edir, izləyir bizi. Belə onlara minnətdarım bildirirəm. Torpaq uğrunda gedən şəhidlərə qurban olum. Hamısı mənim balamdır, hamısı mən fərq eləmirəm.
seçmirəm. Hamısı bizim balamızdır. Biz də nə qədər canımızda can var, onların yolunu gətirməliyik. Onlara hörmət qoymalıyıq. Onların atasına, anasına hörmət eləməliyik, izzət eləməliyik. Sağ olun. Sizlər də sağ olun. Gəlib işıqlandırdığınıza görə çox minnətdarım. Çox sağ olun. Əzizlər. Sağ olun. Çox sağ olun, təşəkkür edirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhu şad olsun. Bəli, bizlər də sizlərlə fəxr edirik ki, siz belə bir oğul böyüdüb, boya başa çatdırmışsınız, vətənə xidmət eləyib, vətən üçün çalışıb və torpaqlarımızı işğaldan azad edərkən şəhid olub, şəhidlik zirvəsinə ucalmışdır. Allah rəhmət eləsin, ruhları şad olsun. Və mən istəyərdim ki, siz bir yaxın olaraq, qohum olaraq, yəni ki, bu şəhidimiz haqqında danışasınız. Buyurun. Əliyev Xəyal Salih oğlu doğdu, onda yaxşı oğlandı, qeyrətli oğludu. Həmişə onu mən zarafat eləyirdim. Deyirdim, ay Xəyal, evləndə. Deyirdi, yox, əslas xalıq, bu talih evlənsin, mən torpaqları alıb, mən Füzulidə elə bir toy eləyəcəm ki, görəsiniz ki, mən nə cür toy eləyəcəm. Nəysə, danışa bilmirəm. Allah rəhmət eləsin. Doğrudan da qeyrətli oğludur. Doğrudan da yaxşı oğlandı. Yox, doğrudan da layiqli oğlandı. Allah rəhmət eləsin. Torpaq sanıq, yerdə qalan qardaşına, bağışına ömür versin. Neynəmək olar, vətən yolunda şəhid olur. Sağ olsun vətən ölkəmizi. İlham Əliyevi, onun xanımı. Ki, bu şəhidlərə ki, bu cür qiymət verir. Çox sağ olsun. Allah onlara da ömür versin. Allah bu qara buluda bizim üstümüzdən, bizim bu vətənin üstündən tezliklə qutarsın bizi. Çağ azadlığa ilahi pərverdiyara. Sən özün hamıya kömək ol, hamıya kömək ol. Şəhidlərə də Allah rəhmət eləsin. Atalarına, analarına səbir versin. Qonşumdur, vallah əzizimdir, gözümün işığıdır. Xəyalı mən oğlum qədər çox istəyirdim. Niyə əlimizdən nə gəlir? Allah rəhmət eləsin. Amin. Çox sağ olun. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Ruhları şad olsun. Mən istəyərdim ki, şəhidimizin anası biraz bizim şəhidimiz haqqında. Buyurun, siz də biraz danışın, zəhmət olmasa. Mən Hacıyev Ofeliya, Əliyev Xəyalın anasıyam. Xəyal hərbi əskərlikdən gələndən sonra müddətin artıq hərbi xidmətə getdi. Müharibə başlayanda dedi, xəyal, müharibə başlayır, deyirdi, yox. Gündə atası ilə 3 gündən bir, 2 gündən bir danışırdı, ancaq mənlə danışmadı. Orada çoxlu şəkillər çəkdirib, uşaqların dediyinə görə ki, gedəndə anama göstərəcəm ki, Füzuli belədir. Sevinirəm, vətən alındı, torpaqlarımız işğaldan azad olundu. Kədərlərləm ki, xəyal Füzulini görmədi. Bu qədər, ta nə deyə bilir? Ana, istəyərdik ki, bir kəlmə deyəsiniz ki, axırıncı zəngində danışarkən nə danışdı sizinlə? Mənlə danışmayıb, atası ilə danışıb, deyir, vəziyyət nətərdir, deyir, yaxşıdır, özünüzdən müğayət olun. Bir dəfə də mənlə danışmadı. Heç vaxt danışmadı, soruşanda atası deyir, vəziyyət yaxşıdır, özünüzdən müğayət olun. Elə iki ayın ikisi oktyabrda burada snayper gülləsində tuş gəldi. Neytralda qaldı, axşamı çıxartdılar, sabahsı da dəfn elədi, Füzuli torpağında dəfn elədi. Çox Füzulini arzuluyordu, Füzulinin torpağında da dəfn elədi. Ölümlərin adı rəhmət. Sağ olun ki, gəlib bizi yad edirsiniz, şəhid ailələrin, çox sağ olun. Baş əyirik qarşınızda, şəhidlər anlarının qarşısında hamısını baş əyirəm. Hamısı mən günləri, bilirəm. Hamısının qarşısında baş əyirəm ki, bizi sayırsınız, hamınız gəlib bizi yoxluyursunuz. Hamısına səbir diləyirəm. Bu qədər. Nə deyim ki? Bəli, çox sağ olun, anacan. Bizlər sizin qarşınıza baş əyirik ki, bəli, belə oğullar böyüyüb.
diqqəti olubmu? Dövlətimiz başda olmaqla, Ali Baş Komandanımız, yəni hər bir qayğı, diqqəti, yəni bu hər zaman şəhid ailələrinə, Qarabağ qazilərinə vardır. Onu bilmək istəyərdi ki, yəni qapını döyüb bir qayğı, diqqət olurmu bunlardan? Bəli, yəni heç bir şeyə birinci ehtiyac yoxdur. İkinci də elə o quru ayaqla gəlirlər, bizi yoxlayırlarsa, mənə böyük diqqətdir. Mən ayrı heç bir şey umuram. Yəni elə bizə odur ki, gəlib məsələn, qapıdan açırlar, halımız soruşurlar, böyük şeydir. Sağ olsun, mən dövlətimizdən də razıyam, prezidentimizdən də, cəmatımızdan da. Elimizi Allah, elimizi obama, qonşularıma versin. Onlar ham çox razıyam. Hamısı, bax, hər axşam, gecə, gündüz, bax, qonşularım, hamısı, indi yoldaşlar burada yoxdur, işlər, məktəbdədirlər. Hamısı hər axşam buradadır, bizim yanımızdadırlar. Bizi darıxmağa qoymurlar, Allah elə obaya versin. Mən narazılığım heç bir şeydən yoxdur. İndi Allah balamıza rəhmət eləsin, şəhidlərimizə rəhmət eləsin. Heç cürə biz düz deyə bilir, talihin bu oyunuydu, bu qismətləriymiş, biz barışmalıyıq bundan. Amma ağır olsa da nə eləmək olar, indi oldu, vətən yolunu oldu, gedib başqa bir hadisədə olmuşdur bu. Vətən, bəli, bugün vətənin dar günüydü, lazım idi, oğlumu verdim, getdi qulu, dövlətə qulluq elədi. Belə, da indi siz də sağ olun, sizlər də sağ olun, dövlətimiz də sağ olsun. Elimiz obamıza sağ olsun, hər vaxtı mənim yanımdadırlar, hər vaxtı. Bütün icra başçısı da, icra nümayəndəsi də, bələdiyyəsi də, qonşularım da, qohumlarım da, hamısı mənim yanımda oldu dar günümdə. Sağ olsunlar, hamısına minnətdarımı bildirirəm, qohumlarıma da, qonşularıma da, bütün məsul şəxslərə də hamısına. Amma heç bir şeydir, valla, heç ummuram, heç bir ehtiyac da yoxdur. Cəhbirlər sağ olsunlar. Bəli, sağ olsunlar. Bəli, biz də bunu gözəl bilirik ki, dövlətimizin başında Ali Baş Komandanımız qayğı və diqqət əbəldi olduğu kimi biz də təşəkkür edirik ki, yəni hər bir icra nümayəndəlikləri qapını döyür, şəhid ailələrini yoxlayır, qaziləri yoxlayır. Çox sevinirik yəni bunlara, çox sağ olsunlar. Və mən bunu demək istəyərdim ki, bunu bildirərdim ki, bir çox şəhid ailələrində oluruq. Yəni, ən çox sevindirici bir haldır ki, şəhid ataları, şəhid anaları, yəni, ağzın açıb söz deyəndə ilk sözü vətən sağ olsun deyir. Nə gözəl. Demək, vətənimizi belə oğullarımız çox sevir. Nəinki, uşaqdan böyüyə, hamı çalışırdı ki, bu müharibədə vətənimizi işğalçılardan azad etsinlər. Bizlər də çox sevinirik. Yəni, bu igidlərimizin döyüşdə belə qəhrəmancasına döyüşüb şəhid olmaqlarına. Şəhadətiniz mübarək olsun. Əziz şəhidlərimiz, Allah sizlərə rəhmət eləsin, ruhunuz şad olsun. Bizlər sizin ruhunuz qarşısında baş əyirik. Allah qazilərimizə şəfa versin. Bizimlə birlikdə, demək, İnforum Xəbər TV kanalının foto müxbiri Füzuli Cənnətəliyev Telman oğludur. Çox sağ olun, təşəkkür edirik.